caz təhsilinin olmadığından ölkədə caz musiqiçisi tapmaq çox çətin olur. Düzdür, pianistlər hardasa kifayət qədər var. Amma başqa alətin ifaçıları tapmaq çox çətindir. Deməli, danışaq Azərbaycanda cazın yaranma tarixindən. Cazın yaranma tarixi hardasa 40-cı, 50-ci illərə təsadüf eləyir. Bu dövrdə Tofiq Quliyev, Cahangir Cahangirov, Qara Qarayev, Fikrət Əmirov kimi bəstəkarlar bu musiqidən yararlandılar öz kompozisiyalarında, öz aranjmanlarında, öz əsərlərində və bu harmoniyalardan da istifadə etdilər, hansı ki cazda istifadə olunan harmoniyalardan. Sonra bunu, yəni caz musiqisini daha təkmilləşdirən Vaqif Mustafazadə oldu və ondan sonra da Rafiq Babayev. Bu bəstəkarlar artıq caz musiqisini bizim milli musiqilərimiz olan, yəni muğam əsasında yaranan milli musiqilərimizlə harmanladılar, yəni birləşdirdilər, sintez elədilər və bunu dünyaya təqdim etdilər. Yəni o dövrdə də o musiqiçilər, yəni Sovet dövrü idi, amma hansısa festivallara gedirdilər və o müsabiqələrdə, festivallarda iştirak edirdilər. Sonra adlarını çəkdiyim sənətkarlardan sonra Azərbaycanda caz musiqisi yenə də öz axarı ilə getməyə davam elədi. Az-az olsa da inkişaf elədi. Bakı caz festivalları keçirilənməyə başladı. Yəni ildə bir dəfə də olsa Bakı caz festivalı keçirilənməyə başladı. Bu 90-cı, 80-ci illərdə başlanmış bir şey idi artıq. Ondan sonra bildiyimiz kimi məsələn Salman Qəmbərov, Cəmil Əmirov və digər gənc pianist musiqiçilər və yaxud da pianist olmayan başqa Rafiq Babayevin yetişdirdiyi musiqiçilər, bu zərb alətləri ifaçıları, məsələn Tofiq Cabbarov, gitarist İskəndər Ələsgərov kimi və digər musiqiçilər bu musiqini inkişaf elətdirməyə başladılar öz albomları ilə. Amma yenə də Azərbaycanda caz təhsili olmadığı üçün hər hansı bir musiqiçi bu musiqiyə müraciət edəndə çox əziyyət çəkir. Yəni bu çətin olur. Yaxşı ki bizdə klassik məktəb var və klassik məktəbi bilən bir musiqiçi bu musiqiyə müraciət etdikdə artıq çox əziyyət çəkmir. Sadəcə olaraq onun işi nədən ibarət olur? O hansısa caz musiqiçini, məsələn Charlie Parker saksafon ifaçısıdır, onun əsərlərini, yazdığı kompozisiyaları, bunlar da caz standartlar adlanır. Çünki cazın yaranma tarixində bu musiqiçilərin böyük rolu var və bunların kompozisiyası artıq caz standartlar siyahısına düşmüşdür. Caz standartlarının da hər birinin forması var. Ona görə bunlar caz standart adlanır. Yəni öyrənmək istəyən musiqiçi İlk öncə bu caz standartları öyrənməlidir. Bunun hamısının notları sosial şəbəkələrdə PDF formasında var. Yəni hər bir insan indiki dövrdə buna müraciət edib, yəni axtarıb tapa bilər. Və həmən hansısa bir temanı və yaxud da kompozisiyanı götürüb öyrənərkən mütləq şəkildə o temanı ifa eləyən hansısa bir saksafon ifaçısına və yaxud da pianistə və yaxud da gitaristə fərqli musiqiçilərə qulaq asmalıdır ki, hansı ki o fərqli musiqiçilər eyni kompozisiyanı hərəsi tam fərqli şəkildə ifa eləyir. Və bu musiqiçi üçün çox böyük bir stimul olacaq. Öz improvizasiya imkanlarını genişləndirəcək. Bunu mən niyə görə belə deyirəm? Çünki mənim özüm ilk öncə klassik pianist olmuşam. Sonra hardasa 23 yaşımdan sonra, hərbi xidmətimi tamamlayandan sonra mən artıq qərar verdim ki, mən caz musiqisini öyrənəcəm və oturdum eyni ilə ilk öncə notlarını tapdım, axtardım, tapdım, məsələn musiqiçilərlə tanış oldum, onlar mənə not verdilər. O dövrdə çox da sosial şəbəkələr yox idi deyə, yəni o qədər populyar deyildi, belə deyim. Çox notu internetdən tapa bilmirdik deyə mən əldən ələ belə tapdım. Amma indiki zamanda bu problem deyil.
və oturdum eyni ilə bir kompozisiyanı ifa elədim, onu analiz elədim. Hansı lad üzərindədir, hansı harmoniyalar burada istifadə olunub və digər bunu ifa edən sənətkarlara, yəni musiqiçilərə qulaq asdım. Kim burada necə bunu ifa eləyib, kim necə hiss eləyib, kim necə improvizasiya eləyib və sonra bunları bildikdən sonra əgər ki sənin yenə də klassik təhsilin burada önəmlidir. Klassik təhsilin varsa, sən qamma bilirsən, arpeggiyo bilirsən, etüdlər çalmısan, artıq sənin texniki səviyyən, yəni əllərinin texniki vəziyyəti yaxşı səviyyədə olduğu üçün sən improvizasiya eləməyə başlayırsan. Yəni onu da qulaq asdığın musiqiçilərdən anlayırsan. Onlar hansı notlar üzərində bunu improvizasiya eləyirlər. Caz təhsilinin olmadığından ölkədə caz musiqiçisi tapmaq çox çətin olur. Düzdür, pianistlər hardasa kifayət qədər var. Amma başqa alətin ifaçıları, məsələn, zərb alətləri və yaxud da ki, bas gitara ifaçıları və yaxud da ki, vokalistlər və yaxud da olsun nəfəs alətləri ifaçılar tapmaq çox çətindir. Var, amma çox azlıq təşkil edirlər. Bu da gətirir ölkədə caz təhsilinin olmaması. Bildiyim qədərilə konservatoriyada hardasa belə var idi caz təhsili, amma mən bildiyim qədər bəstəkarlıq fakültəsinin içində idi. Bir də əsas məsələlərdən biri də odur ki, ölkədə ifa olunacaq məkanların az olması. Yəni caz ifa olunacaq məkanların az olması. Ölkəmizdə bir dənə caz center var idi. Onu bağladılar. Sonra yenidən açıldı, sonra yenidən bağlandı. Sonra yenidən açıldı, yenidən bağlandı. Və ondan sonra artıq bir boşluq yarandı. Musiqiçilər öz aralarında başladılar danışmağa. Biz harda çıxış eləyək, harda bir-birimizlə ifa eləyək. Və sonra şəhərin mərkəzində bir klub var. Orada biz bir-birimizlə belə tanış olduq, başladıq orada jam sessionlar keçirməyə. Və sonra başqa bir klub da artıq öz qapılarını bizə açdı ki, mən istəyirəm burada caz ifa olunsun. Sonradan isə şəhərdə başqa caz klub adı altında bir yer açıldı. Orada da getdi musiqiçilər ifa elədi. Amma yenə də bu çox kasad bir vəziyyətdir. Çünki həmən dediyim o klublarda cazdan başqa musiqilər də ifa olunur. Pop, rock, DJ musiqisi və yaxud da başqa musiqi. Bunlar da gözəldir. Ancaq caz musiqiçisi üçün sırf caz centrin olmağı daha böyük əhəmiyyət kəsb eləyir. Bir də öyrənən musiqiçilər ən əsası bişmə prosesi var bu musiqiçinin. Bişmə prosesi jam session deyilən bir şey var cazda. Yəni sən bir temanı bilirsən, zərb alətləri ifaçısı da bilir həm eyni temanı, basist də, bütün musiqiçilər bir temanı bilir, amma öncədən heç bir məşq eləməyiblər. O temanı ifa eləyirlər, sonra o tema üzərində hər kəs sıra ilə improvizə edir. Öncədən, məsələn, cazın təzə yaranan vaxtlarında bu bir yarış kimi idi. Yəni musiqiçilər çıxırdı, kim daha texniki ifa elədi, mən daha yaxşı ifa elədim, yoxsa sən daha yaxşı ifa elədin. Amma indi bizdə məsələn Azərbaycandan götürsək, bizdə elə deyil. Yəni biz yeni gələn musiqiçilərə həmişə həvəsləndiririk. Çıxıb ifa eləyib məsələn səhv eləyirsə və yaxud da ki çıxır hələ ki o səviyyədə deyil, biraz aşağı səviyyədədirsə, biz də çalışırıq ki onun səviyyəsində ifa eləyək, daha qəliz qarmoniyalar məsələn götürməyək, ritmi daha qəlizləşdirməyək, daha sadə eləyək ki, o özünü rahat hiss eləsin. Bu onun inkişafında böyük rol oynayır. Arada məsələn belə qəlizləşdiririk ki, görək nə olacaq. Bu vəziyyətə də hazırlaşdırmaq lazımdır. Yəni jam session musiqiçinin, yəni caz musiqisini öyrənən bir şəxsin artıq öyrənib, o tema bilir, hardasa improvizasiya edir, o mütləq səhnəyə çıxıb jam sessionlarda pişməlidir ki, daha professional bir səviyyəyə gəlib çata bilsin. Yekun olaraq onu demək istəyirəm ki, Azərbaycanda yaxşı musiqiçilər var və bu davamlı olacaq. Mən buna həmişə inanıram. Sadəcə olaraq
musiqiçilərə stimul lazımdır. Stimul nə ola bilər? Konsert ola bilər, festivallar ola bilər. Yəni dövlət səviyyəsində musiqiçilər xarici ölkələrə, festivallara gedib həm ölkəsini təmsil eləyir, həm musiqisini ifa eləyir, həm də qonorarını alır. Yəni bu musiqidən öz gəlirini alır. Çünki Azərbaycandakı musiqiçilər, yəni caz musiqiçilərinin çoxsu toylara müraciət eləmirlər. Yəni onların gəliri toydan gəlmir. Olsun məsələn biz razıyıq belə, yəni açıq havalarda konsertlər olsun, heç qonorarsız olsun. Biz gedək orada ifa eləyək. Hansısa bir insan, orada topluluğun içərisində olan hansısa bir insan o musiqiyə 100% həvəsi olacaq və başlayacaq onun uşaqlıqdan beynində bu musiqini eşidə artıq müəyyən yaşa gələndə o professional bir musiqiçi ola bilər. Yəni bunu eşidir, öyrənir, həvəs göstərir. Yenə də biz ümidlərimizi üzməyək. İnanıram ki, hər şey yaxşı olacaq. Əsas odur ki, sağlam qalaq və musiqi ilə qalaq. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.